Salamlar. Sizləri İnnovativ Təhsil Mərkəzinin YouTube kanalında xoş gördük. Mən Anar Həsənov. Bu gün sizlərə DİM test toplusunun 2025-ci il nəşrində olan kvadrat romb düzbucaqlı mövzusundakı 40-cı sualın izahını verəcəm. Sual maraqlı sualdır. Deməli, kvadrat sualı verilib, BY-ni 4 verib, DF-i 4 verib, YS-ni 2 verib. Kvadratın tərəfləri bərabər olduğuna görə AF-də nə olur? 2 olur ki, hər ikisi 6 olsun. Gəlir AKF-in tangesinin dəyərini istəyir. Deməli, tanges harada yada düşürdü? Tanges ən çox düzbucaqlı üstbucaqda yada düşürdü. Qarşıdakı katetin bitişik katet olan nisbəti. Biz fikir versək, kvadratda diagonal çəkilib. Diagonal nə idi kvadratda? Tənbölən idi. Ən çox yadca düşən qayda kvadratda diagonalın tənbölən olması qaydasıdır. Yəni, tənbölənki çəkib, deməli, onun diagonalını çəkib. Diagonalı çəkib, deməli, onun tənbölənini çəkib. Bu qaydanı bilməlisiniz. İkinci, qarşılıqlı bucaqlar bərabərdir. Və gəlin buraya yazaq. Onda mən bura bir beta yazsam, bu bucaqdan olacaq, beta olacaq. İndi bu üç bucağın fikir verin. 3 dənə bucağı ilə bu üç bucağın 3 dənə bucağı eynidir və fikir verin alfanın qarşısındakı tərəfdə eynidir. Deməli, bu üç bucaqlar eyni üç bucaqlardır. Oxşarlıqla da demək olar və yaxud da ki, bu qayda ilə da demək olar ki, bir üç bucağın bir tərəfi və ona bitişik 2 bucaq, digər üç bucağın bir tərəfi və ona bitişik 2 bucağına nə edirsə, o üç bucaqlar kongruentdir. Əla. İndi biz deməli, AC diagonalının K nöqtəsində yarıya bölündüyünü deyirik. Çünki 45-in qarşısındakı bu iki tərəf nə olur? Eyni olur. Deməli, onda belə çıxır ki, betanın qarşısındakı da bu tərəflər nə olur? Eyni olur. Yəni, diagonal K nöqtəsində yarıya bölünür. Kvadratın da diagonalı tərəfin 3/2 misli idi. Onda burada bizdə AK da 3/2 olur. KC-dən olur 3/2 olur. İndi nə edəcəm? Təbii ki, 45-i görən kimi mən burada düzbucaqlı üçbucaq onsuz da qurmalıyam ki, oradan tangesi tapa bilim. Onda bura H. Onda 45-45 qaydasına görə hipotenüs 2-dirsə, katetlər kök altında 2-dir. Gəlirəm, yazıram. Onda buradan 3 kök altı 2-dən 1 kök altı 2-ni çıxanda 2 kök altı 2 qalır. Baxın, burada bir düzbucaqlı üçbucaq var. Düzbucaqlı üçbucaqda tangesimiz nəyə bərabər idi? Qarşıdakı katetin bitişik kateti olan nisbətinə. Bu da olur 1/2. Fikrimcə bu üsul, bu misal üçün ən optimal olan üsuldur. Növbəti belə maraqlı sualların izahında görüşərik. Hər kəsə uğurlar arzulayıram. Kim əlavə buna bir üsul yazsa, YouTube-dakı bu dərsin şərhlər bölməsində əlavə olaraq yaza bilər. Sağ olun.